Assalamu alaikum, hürmetli okuyucular. Uyghur edebiyatı dersine hoş geldiniz. Bugün biz tarihi koşaklar bölümünü devamlaştırırız. Dersin mavzusu Nazgul koşakları. Derste barlığınlığa kutkula tileymen. Ders şürgüzgücü Almut şehri Abdurruz Baqif namıdaki nomor 153 Mektep Gimnaziyanın Uyghur tili ve edebiyat fen muallimi İliyeva Ranıgül Tılvaldı kızı. Yeni mavzunu başlaştım burun, ötken dersini esimizde selip ödeyle. Ötken dersi biz sile bilen, tarihi koşakla degen, umumi mavzuğa toxtalgan eduk. Tarihi koşakla degenimiz, kandaq koşakla. Tarihi koşakla, bu, xalqımızdan tarihi yüzbergen vaqiyelerge ve eni qahirman şahsilagi beğişlangan lirikalıq ve epikalıq əsərle türkümü. Tarihi qəhrəmanlıq qoşaqlarının yeni türkümünün peyda buluşu 18-20-ci əsrlərdəki anı diyarda yüzbərgən tarixi siyasi vaqiyələrə bevasitə bağlıq. Tarixi şəxslərə bağışlanan qoşaqlar nəhayəti köp. Onların içində Qaraxan, Buğraxan, Cahangir Qoca, Seyid Noçi, Nazgum, Sadır Palvan və 1916-cı yılqı Laşmanlıq ait qoşaqlarının əhmiyyəti bölükçe. Bugün biz sizlə bilən tarixi qoşaqla türkümüdün bolğan Nazım qoşaqlarının məzmunu və qoşaqladıkı qəhrəmanların obrazı bilən tanışımız. Dərsinin məqsidi bədii əsərdəki personajların tiplərini yazılış usulları turğusudun inxlaş. Yeni mavzunu başlaşdım burun, mavzuğu bağlıq tövəndiki bir türküm suallığa cevap verib görəyli. Nazgum kim? Toğra, Nazgum Uyğur xalqının qəhrəman qızı. Nazgum qayırda tuğulğan? Toğru cevap bədənla, Nazgum Qashqar şəhərdə tuğulğan. Cahangir Qoca başçılığıdaki qozğulan qaçan yüz bərdi? Cahangir Qoca başçılığıdaki qozğulan 1825-1827-ci yılları aralığıda yüz bərdi. Toğru cevap. Cahangir Qoca başçılığıdaki qozğulan qandaq ayaqlaşdı? Cahangir Qoca başçılığıdaki qozğulan 1826-cı yılı Şərqi Türkistanda hükümranlıq jürgüzü atqan Çin əskərlərini məğlubiyyətə uçurdudu. Amma köp vaxt ötmək Çin qoşunları tərbidən yenilib qaldı. Doğru cavab bədəniz. Keyinki sual, qəhrəman qızımızğa Qashqar xalqı nem üçün Nazgum deyə isim bərgən? Nazgumun dini itiqadı üstün, özü zılba, buğday önlük, yoğan qarı göz, qarı qaş, nazuk tənlik ayal bolğanlıqdan Qashqar xalqı Nazgum deyə isim bərgən. Nazgum önkiri qayırgı caylaşqan? Toğru cevap, Nazgum önkiri Uyğur nahiyesi Kətmən yezisiğa caylaşqan. Uyğur xalqının qəhrəman qızı Nazgum toğrusu da kimlə əsərləni yarattı? Uyğur xalqının qəhrəman qızı Nazgum toğrusu da Ulan Nazım, Nəzər Qoca Abdusəmədov, Hezim İskəndərov, Turğan Toxtamov qatarlıq şair yazğıçılar öz əsərlərdə bayan qıldı. Öz millətini çəksiz söygən, onun ərkinliyi və itiqad paxlığı yolu da qəhrəmanlıqca kürəşkən, batur, qorxumsuz, ər jürək Uyğur qızı Nazgum toğrusu da köplügən əsərlə yazıldı. 1825-ci yılı Cahangir Qoca başçılığı bilən Uyğur xalqının qozğulğanı bolub, bütün Şərqi Türkistan müstəmləkçilərinin azad qılındı. Lekin bu yeniş uzaqqa sozulmadı. Müstəmləkçilər azadlıq qozğulanı rəhimsiz yosundu besib, qozğulan qatnaşqışçılarını yamullarğı solab, ər kişilərini yox qılıb, Ulanın xotun qızlarını iliğa sürgünge haydaydı. Şulanın biri Qashqardan çıkan Uyğur qızı Nazgum boldı. Düşmənli Nazgumunu sürgünge haydab, onunla qandaq eğir azablanı körsətken bolsumu, Nazgum düşmənli aldı da baş əkmidi. Uluq azadlıq küreş yolunun hayatının axırıqca heç qaytmidi. Əndi birinci tapşırmaq köçəyli. Kitablanı içib, Nazgum qoşaqlarının məzmununu düşünüb, kibadlıq qılıb, oxub çıxınız. Qoşaqlarını oxub çıxan bolsanla, ikinci tapşırmaq göçümüz. Nazgum qoşaqlarındakı qəhrəmanlarını anıqlayınız,
Qoşaqlada qanda qəhrmanlarını uçuratdanlar. Doğru. Əndi Moşu qəhrmanlığa mücəzlən bir görəyli. Yaxşı. Nazugun qorxumsuz, ərjürək, batur, cürətlik, hər qadaq iğırçılıq aldığı baş əkmək, Uyğur qızlarına xas, haya nomusunu həmüdün üstün qoyğan qəhrman qız. Mancur Xitayla bolsa, rəhimsiz, yavuz, ku, qanxor. Moşu tapşırma boyunca qutuq ölçəmlərgə diqqət qılaylı. Dərsinin kriteriyi, bədii əsərdəki personajlarının tiplərini, yazılış usulları turğusudun eniqlaş. Bununla tövəndik edək işki deskriptor aldıq. Birinci, əsərdəki personajların eniqlaş növünümüz. İkincisi, personajların tiplərini, yazılış usulları turğusudun eniqlaşını bölüdüğün bölümüz. Әні мұшы бәрген жауаптырыңдағы дәлін рейті де Манчжур басқыншыларының зұлымлығыны Назугун фильмінің иланған үзіндіні төвенді берілген ішар арқылық көршіңлағы болуды. Әнді балыла үшінші тапшырмыға дәкет қылайлы. Әдәби пирамида ұсули арқылық қошақладың алған тәсір атыңла білен бөлішіңла. Бірінші, әсәрінің баш қайырманы. Ішкенсі, ішкі сөз білен қайырман қияптыны тәсірлеп берім. Üçüncüsü, üç söz bilen vaqiya yüz bergen cahaya haqqıda etib verim. Törtüncüsü, tört söz bilen əsərdiki qəhrmanlar və onların iş hərəkəti baha verim. Beşincisi, bəs söz bilen qoşaqlarının əhmiyyəti haqqıda etib verim. Əsərinin baş qəhrmanı Nazugun. İki söz bilen qəhrman qiyabını təsvirləyən. Qəhrman, vətənpərvər. Üç söz bilen vaqiya yüz bergen cay, olca, Komuşluq, kətmən tağları. Töt söz bilən əsərdiki qəhrman və onun şərkdi. Cürətlik, batur, qorxumsuz, xəliq qəhrmanı. Bəs söz bilən qoşaqının əhmiyyidi. Nazunun qoşaqları bebaha, ötmüşünün sadası, tarix, tarix izi, tarixi, həqiqət. Balıla, bugün biz sizlə bilən dərsdə tarixi qoşaqla türkümüdün bolğan, Qəhrman qızımız Nazugun və Nazugunun qoşaqları doğrusu da məlumat elib tapşırmalarını orunluduq. İşki tilək bir təklif usulunu paylanıb, bir-birimizin cavablarını toluqdırış arqalıq baxalab ödəyli. Rəhmət. Öyüqü tapşırma. Nazugun məngü əvladla qəlbədə mavzusu da esse yazıb, Nazugunun qoşaqlarını yadqa elib keliş. Бүгінгі дәрсіміз аяқлашды. Бір минутлық әлсі ұсылы арқылық бүгінгі дәрсіні екінлейлі. Мауызу бойынша сіз үшенген асаси мәселі. Мауызу бойынша сізгі қандық мәселі түшініксіз болды. Дықтанлағы рахмет, дәрс түгіде. Көрішкіше, аман есен болуңыз.